Ağdaş rayonunda yerləşən Heydər Əliyev mərkəzində rəssam Məlahət İsmayılın Vətən Müharibəsi şəhidlərinə həsr edilmiş Şəhidlər Ölməz adlı fərdi sərgisinin açılış mərasimi keçirilib. Açılışda Ağdaş rayon icra hakimiyyətinin nümayəndələri, şəhid ailələri və yaxınları, eyni zamanda şəhər sakinləri iştirak ediblər. Sərgidə 2-ci Qarabağ müharibəsində şəhid olmuş Ağdaş rayonunun qəhrəmanlarına aid portretlər və müharibə ilə bağlı rəsm əsərləri sərgilənib. Şəhidlərin ailə üzvləri və yaxınları sərgidə iştirak ediblər. Şəhid ailələri bu təşəbbüsünə görə Məlahət İsmayıla xüsusi minnətdarlıqlarını bildiriblər. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çömən yaxşıdır, İnsan cılan əzalətdən yaxşıdır. Şair sulma vətənə də yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Şair sorma nədə vətən yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Bugünkü sərgidə yüzlərlə insan vardı dostlar. Amma bir qız bizim daha diqqətimizi çəkdi. Çünki hərbi formada və Azərbaycan bayrağına bürünmüş xanımdır. Salam, hər vaxtınız xeyir olsun. İstərdim bizə və izləyicilərimizə bax bugünkü tədbirlə bağlı məlumat verərdiniz. Sizi bu tədbirə cəlb edən nə oldu? Eşitdim ki, Heydər Əliyev mərkəzində sərgi var. Şəhidlərimizi yad eləmək istədim. Onları görməsəm də şəkillərinə baxaraqdan onları yad edirəm. Allah bütün ailələrə səbir versin. Allah rəhmət eləsin. Məkanları cənnət olsun inşallah. Vətən yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Bugünkü tədbirlə bağlı nə deyə bilərsiniz? Bugünkü tədbirlə nə deyə bilərik? Onu deyə bilərik ki, Allah Məlahət xanımı onun canını sağ eləsin. Bütün şəhidlərimizin, bütün qardaşlarımızın, balalarımızın portretini yaradıbdı. Allah onun canını sağ eləsin. Allah şəhid valideynlərə də çoxlu-çoxlu səbir versin, iç özüm qarışıq. Bax belə əziz və doğma izləyicilərimiz, biz Məlahət xanımın yanındayıq. Salam, hər vaxtınız xeyir olsun. Bugünkü tədbir haqqında istərdim ki, açıqlama verərdiniz. Mən o simalarını çəkdim, can verə bilmədim. Canlarını onlar veriblər ki, biz bugün canını gəzək. Allah rəhmət eləsin bunlara. 321 şəhid işlədim, 321 ailə ilə tanış oldum, 321 ailənin bütün arzularını dinlədim. Onlarla ağladım, onlarla güldüm, onların sevincinə şərik oldum, kədərlərinə ortaq oldum. Allah mənə biraz da ömür versin, yaşamaq qismət eləsin. Azərbaycanın birinci müharibə və ikinci müharibə şəhidlərinin hamısını çəkmək mənə qismət olsun. Onların qəhrəmanlıq tablolarını yaradım. Bu günlərim şəhid anaları ağlayaraq qarşıladıqları bu şəhid portretlərinin simalarında bir qəhrəmanlıq obrazlarında görsünlər. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çömən yaxşıdır, İnsan cılan əzalətdən yaxşıdır. Şair sulma vətənədən yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Şair sorma nədə vətən yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Keçdi xəyalımda öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çömən yaxşıdır, İnsan cılan əzalətdən yaxşıdır. Şair sulma vətənədən yaxşıdır, adı gəncə. Mən oğlumla fəxr eləyirəm. Oğlum bu həyatdan çox tez getdi. Oğlum evladı dünyaya gəldi, onun üstünü görmədi. İstərdim oğlum, babam evladın dünyaya gəldiyini görsün, ən azından onu bir qucağına alsın. Çox təəssüf. Bu sevinci o yaşaya bilmədi, amma yenə mən oğlumla fəxr eləyirəm. Qeyd
edək ki, sərgi Heydər Əliyev mərkəzində 10 gün davam edəcəkdir. Rəvan Məmmədov, Royal Alzadə, Sona Məhərəmova, Mübarizlər komandası.